Sahil Babayev, Sosial Müdafiə Nazirliyinin rəhbəri sizsiz. Sizin nazirlikdə qoyduğunuz işçilər çirkin əməllərlə məşğuldur. Bilmirəm, xəbəriniz var, yoxdur. Kanalımıza müraciət edən 1-ci Qarabağ qazisi Vasif Şirinov deyir ki, bir müddət öncə kanalımız vasitəsilə müraciət etsə də onun şikayətinə baxılmayıb və hətta Sahil Babayevə yazdığı məktublara da heç bir cavab verilmədiyini bildirir. Şikayətçi deyir ki, fevral ayında onun 2-ci qrup əlilliyi ləğv edilib. Vətəndaş buna etiraz etdikdən sonra isə ona yalnız 3-cü qrup mülki əlilliyi verə biləcəklərini deyiblər. Qazimiz isə döyüşlərdə snayper gülləsi ilə vurulduğunu, bundan əlavə olaraq bir neçə xəstəliyinin olduğunu bildirib və onun 2-ci qrup əlilliyinin bərpa edilməsini istəyib. Qazimiz son olaraq ölkə başçısı İlham Əliyevə, vitse-prezident Mehriban xanım Əliyevaya və Sahil Babayevə müraciət edərək onun əlilliyinin bərpa edilməsini xahiş edir. Mən qabaqcadan kanal 13 rəhbərliyini təşəkkürümü bildirirəm ki, bizim kimi vətəndaşlarımızın problemlərini işıqlandırırsınız. Çox sağ olun. Mənim bugünkü şikayətim ondan ötərdir ki, sizə bir dəfə mənim əlilliyim məsələsini işıqlandırmışsınız. Hələ Sosial Müdafiə Nazirliyi mənim məsələmi hələ baxmırlar. Şikayətim onlar ki, bir aydır Sosial Müdafiəsi Naziri Sahil Babayevə məktub yazmağıma baxmayaraq, hələ də mənim məktubuma cavab vermir. Əziz xalqım, mən Azərbaycanın müdafiəsi zamanı snayper gülləsi almışam, ağır əməliyyat keçmişəm, başqa-başqa xəstəliklərim olmağına baxmayaraq, bugünkü günü mən Sosial Müdafiə Nazirindən hələ də haqqımı tələb elə bilmirəm. Mən yenə də o günlərim 3 gün bundan qabaq əlillərin bərpa mərkəzinə yaxınlaşdım. Dedim ki, mən 3-cü qrup, mən elə bil ki, mən 2-ci qrup Qarabağ qazisi mənə götürüb, ləğv edib 3-cü qrup mülki əlillik vermişdilər. Mən bunun üçün Sosial Müdafiə Nazirliyinə ərizə ilə müraciət elədim ki, mən mülki əlilliyi ləğv edin. Xahiş edirəm sizə, mən mülkidə olmamışam. Mənim əlimdə Müdafiə Nazirinin qərarı, bütün xəstəlik kağızlarım əlimdə, 5 dənə travmalarım var mənim, 5 dənə. Əlillərin memarlarında belə bir şey var ki, əgər 2 dənə travmam varsa, əlavə ondan sonra xəstəlik 3 dənə də əlavə statusu belə travmalar yaranırsa, bu əlilliyin ağırlaşması deməkdir. Lakin Sosial Müdafiəsi Nazirliyinə mən gedirəm, səhər mənə deyirlər ki, sənin bu travmanın, bu travmaları var, düşmür, sən ancaq mülki əlil kimi sənə 3-cü qrup əlillik verə bilərik. Mən özümü tutub Sosial Müdafiə Naziri Sahil Babayev demək istəyirəm ki, Sahil Babayev, necə olur ki, Azərbaycanın müdafiəsi zamanı əlilliyi olan insanı statusunu ləğv edir, 3-cü qrup mülki əlillik verirsiniz. Hansı məntiqə uyğundur, Sahil Babayev? Xahiş edirəm. Sizin o əlillərin bərpa mərkəzində bəzi harınlamış məmurlar var. Vətəndaşların hüquqlarını taftalayırlar. Ancaq prezidentimizin əleyhinə, bu insanları prezidentimizin üstünə qaldırmaq üçün eləyirlər. Xahiş edirəm, mən üzüm tutub cənab prezidentimizə onu demək istəyirəm ki, cənab prezident, bu Sosial Müdafiəsi Nazirliyində oturan işçiləri, əlillərin bərpa mərkəzində oturan işçiləri nəzarətə götürəsiniz. Xahiş edirəm, artıq dərəcədə. Orada mən çox çirkinliklər görürəm. Travmalı insanlar gəlir, onun bir də mənə. Hüquqların pozulan insanı bir də mənə. Hansı məntiqdə uyğundur ki, hərbi Azərbaycanın müdafiəsi zamanı sağlamlığını itirən, Azərbaycan o bayrağı uğrunda, cebri uğrunda qan tökən, torpaqlarınıza qan tökən oğlanın əlilliyini ləğv edir. Mülki əlillik. Hansı məntiq uyğundur? Mənim gözəl Mehriban xanım, bacım, Mehriban bacım, biz əlillərə qardaşım deyirsiniz. Ancaq qardaşlarınızı bugünkü günü taftalayırlar. Sosial Müdafiə Nazirliyində möhkəm çirkinliklər gedir.
maddi maraqları var, qaziləri incidirlər. Mən bilirəm, bu dəqiqə 5000-ə əlillik düzəldirlər. Mən bilirəm, bir mənbəyin də o şey, mənbəyin açıqlamasını da o şey bilirəm, onun izinə düşmüşəm. Çerez xəstəxanalardan 5000 pul alıblar. 2500 xəstəxananın müdürü, 2500 də orada əlillik verən insanındır. Xahiş edirəm, mən o şey bunun izinə düşmüşəm. İnşallah ifşa eləyəcəm bunu da. Xahiş edirəm, nəzarətə götürəsiniz. Cənab Prezident, artıq dərəcədə yenə sizə müraciət edirəm. Xahiş edirəm, Mehriban xanım, Sosial Müdafiə Naziri Cənab Sahil Babayev, xahiş edirəm, bu işi nəzarətə götürün. Mənim işimi təzdən baxasınız.